Salamlayıram bütün sürücülərimizi, bütün bizi izləyən hər kəsi. Avtomobili olan, olmayanlara da Allah qismət eləsin. Sizdə usta nədir, ehtiyat hissə mağazası nədir, düzgünlük nədir, onu biləsiniz. Elegant Avtoservis gözlənilən həmin məkan inşallah açılışı olacaq. Dər başlanmadan qeyd edeyim ki, hər kəsi gözləyəcəm. Açılış günü bütün sürücülərimizə kiçik də olsa bir hədiyyəmiz olacaq. Sizə deyərdim ki, Azərbaycanda birinci problem nədir? Başlıca problem sürücü və ehtiyat hissəsi mağazası arasında olan problem. Demək olar ki, artıq bu məkanda Elegant Avtoservisə həmin problem aradan qaldırılır. Niyə? Çünki avtomobilimi gətirdim ustaya Iı, falan detallal, bu detallal avtomobilin problemlərdən qalxmadı. Bunu ehtiyat hissəsi mağazası qaytarmır, usta boyun qaçırdır. Artıq bu məkanda elə bir söhbət olmayacaq. Avtomobil gəldi, daxil oldu Elegant Avto Servisə. Tam zəmanətli şəkildə bütün yaranan problemləri aradan qaldırılacaq. Ehtiyat hissəsi dəyişdirilibsə, həmin problem həmin ehtiyat hissəsindən deyilsə, buna biz cavab veririk.